Bu yerdə deyir də bizim xalqımız ki, utanmasan oynamağa nə var ki? Əlbəttə, siz tamamilə haqlısınız. Rusiya ordusu Azərbaycana dəvət edildiyi ilk gündən biz bu işin qarşısında olmuşuq. Xatırladıram mən bizim hörmətli izləyicilərimizə. Deməli, 9 noyabr 2020-ci ildə İlham Əliyev çıxış eləyib Rusiya ordusunu Azərbaycana dəvət etdiyini sülh məramlı adı altında elan eləyən saatdan biz bu məsələyə öz sərt mövqeyimizi bildirmişik. Və o mövqe heç vaxta dəyişməyib Rusiya ordusunun Azərbaycandan getməsi anons edilənə qədər. Mən bunu hər kəsin yadına salmaq istəyirəm. Və burada bizim dostlarımızdan biri gördüm, sosial şəbəkələrdə çox uğurlu ifadə eləmişdi ki, özlərini elə aparırlar ki, sanki biz gətirmişik Rusiya ordusunu, indi İlham Əliyev çıxardır. Deməli, bu əlbəttə ki, absurddur. Rusiya ordusunu bizim bütün etirazlarımıza rəğmən İlham Əliyev gətirib, özü də səlahiyyət həddini aşaraq gətirib. Əslində, onun heç buna səlahiyyəti yox idi. Bu, əslində, Azərbaycan qanunvericiliyinin konstitusiyasında pozulması idi ki, heç kimlə, o cümlədən, indi qondarma da olsa, formal da olsa, parlamentlə də məsləhətləşmə aparmadan həmin ordu Azərbaycana gətirilmişdi. Həmin ordunu 28 il öncə Xalq Cəbhəsi hakimiyyəti şəxsən Əbülfəz Elçibəyin təkidi ilə Azərbaycandan çıxarmışdı və 28 il sonra İlham Əliyevin göstərişi ilə Azərbaycana qayıtdı. İlk gündən biz bunun qarşısında olduq, həmin ordu Qarabağda olduğu müddətdə bizim suverenliyimizə hörmət eləmədi. Mən bizim izləyicilərimizin yadına salmaq istəyirəm ki, dəfələrlə Rusiya Müdafiə Nazirliyi deməli müxtəlif xəritələr çap elədilər, Dağlıq Qarabağ Respublikası ifadəsindən istifadə elədilər, Rus dilini Qarabağda dövlət dili elan elədilər, ikinci dövlət dili elan elədilər, Rusiya rəsmiləri Qarabağın Rusiyaya birləşdirilməsi ilə bağlı kampaniya elədilər, həmin o Rusiyanın dırnaqarası sülh məramlıları Qarabağ ermənilərinin təlimlərinə cəlb edildilər, orada yeniyetmələri belə Qarabağın o qondarma ordusuna cəlb eləmək üçün onların təlimlərində belə iştirak elədilər. Bunun hamısına biz etiraz elədik. Bütün zamanlarda İlham Əliyev və komandası həmin o dırnaqarası sülh məramlara yalnız təşəkkür elədi. Bunun hamısı axı yaddaşlardadır, ona görə də bu qədər olmaz artıq. Nəhayət, ötən ilin sentyabr ayında Qarabağın o hələ də düşmən tapdağında o zamanına qədər qalmış ərazilərində də antiterror əməliyyatı həyata keçiriləndən sonra, o qondarma qurum təşkilat ediləndən sonra biz dedik ki, artıq Qarabağda Rusiyanın o dırnaqarası sülh məramlarının bir gündə artıq qalmasına ehtiyac qalmayıb. Şəxsən mən dönə-dönə dedim ki, uzağı bir ayın ərzində həmin o Qarabağdakı dırnaqarası sülh məramlar Rusiya ordusu Qarabağdan çıxarılıb getməlidir. İndi bizim bir ay uzağı vaxt verdiyimiz işi İlham Əliyev bir 7 aya görə bilib. Bax ki, indi buna görə demək xalqın qarşısında biraz utanmaq, biraz heç olmasa üzrxahlıq eləmək əvəzinə, özlərini belə qəhrəman kimi aparmaqları və ilk gündən son günə qədər Rusiya ordusunun Azərbaycanda olmağına sərt mövqe qoyan bizləri güya öz aləmlərində ittiham eləməkləri əlbəttə ki, absurdun absurdudur. Bilirsiniz, indi insanların yaddaşsızlığına ümid olaraq belə bir tezisdə irəlatıblar ki, güya mən demişəm ki, bəs çıxmayacaq axı Rusiya ordusu Azərbaycandan. Mən belə deməmişəm. Mən deyirdim ki, onu çıxarmaq lazımdır, siz onu çıxarmalısınız. Əksinə mən deyirdim ki, hətta siz bunu çıxarmasazsa, biz onu necə çıxarmağın yolunu bilirik. Vaxtı ilə Rusiya ordusunu biz Azərbaycandan çıxarmışıq, əgər o vaxta qədər siz bunu bacarmasaz, bir daha çıxardarıq. Əksinə, mən təəssüf hissiylə xatırlayıram ki, hətta müxalifət düşərgəsi daxilində də biz müəyyən polemikalara cəlb olunmuşduq, məhz həmin o Rusiya ordusuna münasibətə görə. Bizim bəzi adamlar az qala bizi suçlu bilirdilər ki, bir halda ki, Azərbaycanda Rusiya ordusu var, biz nəyə görə Qarabağın ayrı-ayrı bölgələrini, o cümlədən Xankəndi kimi, Xocalı kimi, Ağdərə kimi, bizim üçün önəmli, tarixi yaddaşımızda izi olan bölgələrimizin azad edilməsinə biz niyə görə sevinirik? Nə qədər indi absurd görünsə də, hətta buna görə bizdən belə izahat da istənilirdi ki, siz nəyə görə sevinirsiniz Azərbaycan torpaqlarının azad edilməsinə? Görün, biz nələr yaşamışıq. O zaman da biz izah edirdi ki, Azərbaycan bu zamana qədər, yəni sentyabr ayının 19-una qədər iki ağır problemlə üz-üzə idi. Qarabağ
probleminin içində nəzərdə tuturam. Bizim problemlərimiz çoxdur. Çox təəssüf ki. Amma Qarabağla bağlı iki böyük problemimiz vardı. Separatçı qurum, onun ordusu, bir də Rusiyanın o dırnaqarası sülməramlıları. Bu bir milli vəzifədir bizim hamımızın qarşısında olan. Biz o zaman da izah edirdik ki, bu Rusiya ordusunu bir gün buradan biz yola sala biləcəyik. Bax, o zaman mən deyirdim ki, biz onu tələb eləyəcəyik və uzaq başı tutaq ki, 2025-ci ildə gedənlər uzaq başı. Yox, əgər Azərbaycan hakimiyyəti hansısa bir yenə də oyun oynayar, prosesi uzadar, çıxarmazsa, ən pis halda da biz onu çıxardarıq günün birində. Mən bunu deyirdim. Amma bu ordunun, bu işğalçı ordunun Azərbaycan torpaqlarında müvəqqəti olmağı o demək deyil ki, biz deməli həmin o separatizmin məğlub edilməsinə sevinməyək. Baxın, o zaman da biz belə deyirdik. Biz haqlı çıxdıq. Yəni, həm hökumətlə polemikada haqlı çıxdıq, həm də bizi haqsız yerə qınamağa cəhd edənlərin qarşısında biz haqlı çıxdıq tarixi baxımdan ki, bəli, Rusiya ordusunun Azərbaycana gətirilməsi səhvidirmi? Səhvidir. Rusiya ordusu Qarabağda ola-ola, Xankəndi və ətraf bölgələri Rusiyanın nəzarətində ola-ola, İlham Əliyevin tərəfindən elan olunması ki, Qarabağ münaqişəsi bitdi, tarixdə qaldı, səhvidirmi? Səhvidir. Necə bitmişdi ki, bəs ondan sonra deməli, nə qədər döyüşlər oldu? Neçə yüz nəfər Azərbaycan ordusu şəhid verdi həmin o bəyanatlardan sonra. Orada da biz haqlı çıxdıq, elə deyilmi? O cümlədən həmin o 19 sentyabr antiterror əməliyyatından sonra da biz ilk gündən, ilk saatdan dedik ki, artıq Rusiya ordusu çıxmalıdır və Rusiya ordusunun çıxmamasının ümumiyyətlə əbədi olaraq bizə problem olacağını iddia edənlərə də izah elədik ki, xeyr, biz onun ən azı biz bilirik onun yolunu Azərbaycandan çıxarmağın. Və o müvəqqəti problemdir və orada da biz haqlı çıxdıq ki, o problem də həll olunmağa doğru gedir. Əlbəttə, mən hələ bu günləri əmin deyiləm ki, o ordu tamamilə Azərbaycandan çıxdı mı? Çünki gedənlər hələ bir neçə yüz hərbçidir, onlarla deməli zirehli transportyordur gedənlər. Oradakı ordu tam olaraq hələ Azərbaycanı tərk eləməyib. Yəqin ki, müəyyən məsələlərdə bugünkü Putin İlham Əliyev danışıqlarında deməli müzakirə və həll olunur. Amma yəqin ki çıxacaq. O bəyanat verilibsə, yəqin ki çıxacaqlar. Amma bunun çox gec bir şəkildə çıxmağı, həm də geopolitik şərtlərin dəyişməsi sayəsində çıxmağı belə hökumətə o şansı vermir ki, özünü belə əda ilə aparsın, bizdən üzr istəsin. Ümumiyyətlə bu üzr mövzusu Qənimət bəy belə deyək, hökumət yandaşlarına, hökumətin özünə heç sərf eləyən mövzu deyil axı, bilirsiniz. Əgər üzr istəməyə qalsa, əlbəttə ki, Azərbaycan xalqının iradəsinə zidd olaraq həmin ordunu Azərbaycana gətirib çalanlar üzr istəməlidir. Hətta Azərbaycanda bütün o separatizm ləğv ediləndən sonra 7 ay ərzində dəfələrlə saxta, yalan, bəhanələr uydurub həmin ordunu Azərbaycanda saxlatdıranlar üzr istəməlidir. Nəyə görə aldadırdılar bəs xalqı? Ay bir gün deyirdilər ki, yox, burdan ermənilər hamısı çıxıb gedib, amma terroristlər daşın altında gizlənib və bizim bu nəhəng regionun lider dövlətinin imkanı yoxdur. Hansısa mifik daşın altında gizlənmiş erməni ilə mübarizə aparmaq, ona görə Rusiya ordusu burada qalmalıdır. Bir gün absurd-absurd danışırdılar ki, yox, o separatçılar silahlarını təhvil verib və Rusiya ordusu burada qalmalıdır ki, ona qaravul çəksin. Necə yəni? Sən qalib dövlətsən. Təslim olmuş ordu o silahları sənə təhvil veribsə, kimdir Rusiya ordusu ona qaravul çəksin, ona mühafizəsi ilə məşğul olsun? Yaxud 2000 nəfər hərbçi, hansı ki bunlar deməli mina təmizləmə işi ilə məşğul deyillər, onların statusunda deyil, onlar seçilməyiblər, elə seçilməyiblər. Və onların 400-ə qədər zirehli texnikası, Qarabağda qalsın, çünki bunlar mina təmizləyəcəklər. Görün, hansı absurdlara gediblər. Bax, o absurdlarla Rusiya ordusunu illərlə, aylarla Azərbaycan ərazisində saxlayatdıranlar üzr istəməlidirlər. Və nəhayət, əgər üzr mövzusu gəlirsə gündəmə, o zaman, əziz həmvətənlər, təkcə bunların səhvi Qarabağla bağlı, Rusiya ordusu ilə bağlı deyil ki, bu ölkənin, bu millətin 100 milyard dollara qədər, bəlkə də daha artıq vəsaiti oğurlanıb, həmin o oğurluğa şərait yaradanlar bu hakimiyyət üzr istəməlidir. Bu ölkənin milyonlarla insan tərk edib, 100 minlərlə ailələr dağılıb Əliyevlərin hakimiyyəti zamanı, ona məsul olan bu hakimiyyət üzr istəməlidir. Azərbaycanın yüzlərlə vətənpərvər, ziyalı,
günahsız insanına divan tutulub. Onlar ən ağır işgəncələrə məruz qalıb. Bunlara görə Azərbaycan hakimiyyəti üzr istəməlidir. Baxın, bu qədər var dövlətlə Azərbaycan başından da tökülür sərvət, neft, qaz satır. Təkcə bir ildə ötən il 30,5 milyard dollarlıq neft, qaz satmışıq. Amma 2006-cı ildən uşaq pulunu ləğv eləyənlər üzr istəməlidir bu millətdən. Bu qədər sərvətin içində ildən ilə pensiya yaşını artıranlar, bizim axıl vətəndaşlarımızı pensiya həsrət qoyanlar üzr istəməlidir Azərbaycan xalqından. Nəhayət, Azərbaycanda 3 milyondan artıq insanı işsiz qoyub, onları gündəli işlərlə bir təhər yaşamağa məcbur eləyənlər üzr istəməlidir Azərbaycan xalqından. Və ən vacibi, Azərbaycanın 10 nəfərdən artıq hərbçisini işgəncə ilə öldürtdürüb, sonra da həmin bu ölümləri örtbastır elətdirib, qanını bastırmış tərtər cinayətlərində imzası olanlar və onları himayə eləyənlər üzr istəməlidir. Bütün bunların hamısının məsuliyyətini İlham Əliyevin rəhbərliyi elədiyi hakimiyyət daşıyır. İlham Əliyev özü şəxsən üzr istəməlidir Azərbaycan xalqından bunlara görə. Ona görə də özlərini elə aparmasınlar ki, güya böyük bir iş görüblər. Azərbaycan xalqının sərvətlərini talan eləyiblər. Hüquqlarını əlindən alıblar. Bütün dünyadan qoparıblar. İnkişafının qarşısını alıblar. İnsanların həyatını oğurlayıblar. Bu günlərini və gələcəklərini oğurlayıblar. Hələ bunların bir danışıqlarına bax.